Fransa Milli Assambleyasının üzvü François Puponi Azərbaycan ərazisinə qanunsuz səfər edir və o qatı anti-Azərbaycan mövqeyi ilə seçilir. Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsinin rəisi Leyla Abdullayeva Fransalı deputatın Azərbaycanın Xankəndi şəhərinə qanunsuz səfəri ilə bağlı sualı cavablandırarkən belə deyib: "Qeyd edib ki, Azərbaycan qanunvericiliyini pozduğu üçün deputatın adı ölkəmizə girişi qadağan olunan xarici ölkə vətəndaşlarının siyahısındadır." Leyla Abdullayeva əlavə edib ki, "Fransa Milli Assambleyasının üzvünü bu qanun ünsuz səfərdən müşahidə edən Fransa'nın Arnuville şəhərinin məri Sarsil şəhərinin nümayəndəsinə qarşı da Azərbaycana giriş qadağası tətbiq ediləcək.